İranda 65 ildir çimməyən adam ortaya çıxıb. İranın Tərəşpənt bölgəsindən olan Amol Hacı adlı şəxs 65 ildir ki, çimmir. Yaşlı kişi hələ də gigiyenik olmayan bir həyat sürməyə davam edir. Jurnalistlərə açıqlama verən Amol Hacı bunun səbəbini özünə məxsus tərzdə izah edib. Bədəni kir qatı ilə örtülmüş Amol bu qədər vaxt ərzində tərəşdə olmayıb. O, bunun səbəbini hansısa travmaya görə deyil, sadəcə özü istədiyi üçün etdiyini bildirib. O belə yaşamağa üstünlük verdiyini əlaqə edib. Həkimlər isə Amonun psixoloji problemlər yaşadığını və əslində xəstələnmə qorxusu olduğu üçün çimmədiyini açıqlayıblar. Küçədə yaşayan yaşlı kişi dövlət himayəsinə götürülüb və onun müalicəsinə başlanılıb. Bakının Xəzər rayonunda bıçaqlanma hadisəsi baş verib. Hadisə Mərdəkan qəsəbəsində qeydə alıb. 1979-cu il təvəllüdlü Hüseynov Azər şahəddin oğlu kafeninçisi ilə Əlbəyaxa dava edib. Dava zamanı oğur ucaqlanıb. Yaralı ağır vəziyyətdə xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Faktı Xəzər rayon polis idarəsi araşdırır.